Bakı Şəhər üzrə Təhsil İdarəsinin tabeliyindəki 327 nömrəli tam orta məktəbdə də görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın anadan olmasının 95-ci dönümünə əlaqədar tədbir keçirilib. Örnək ömrün sorağında adlanan tədbirdə öncə akademik Zərifə Əliyevanın xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Sonra Bakı Şəhər Təhsil İdarəsinin müdiri Məhəbbət Vəliyeva çıxış edərək, akademik Zərifə Əliyevanın alim kimi qazandığı böyük uğurlarının Azərbaycan tibb biliminin tarixində xüsusi bir mərhələ təşkil etdiyini bildirdi. Zərifə Əliyevanın elmi fəaliyyətinin çox zəngin və əhatəli olduğunu, istedadlı alim kimi oftalmologiyanın aktual mövzularına həsr edilmiş çox profilli tədqiqatlar apardığını və dəyərli elmi tədqiqat işləri yazdığını diqqətə çatdırdı. Vurğuladı ki, Zərifə xanımın əziz xatirəsi tanınmış həkim, novator alim, eyni zamanda qayğıkeş ana, sədaqətli ömür gün yoldaşı kimi daim qəlblərdə yaşayacaq. Çıxışlarda görkəmli oftalmoloq alimin dəyərli əsər, monoqrafiya, dərslik və dərs vəsaiti, elmi iş, ixtira və səmərələşdirici təkliflərin müəllifi olduğu, həmçinin yüksək ixtisaslı səhiyyə kadrlarının hazırlanmasına da böyük əmək sərf etdiyi nəzərə çatdırıldı. Bildirildi ki, bu cür görüşlərin təşkili gənc nəslin Azərbaycanın tarixi, mədəniyyəti, ziyalıları haqqındakı biliklərini artırmaq baxımından xüsusi əhəmiyyət malikdir. Daha sonra şagirdlərin təqdimatında Zərifə Əliyeva həsr edilən şeirlər səsləndirildi, mahnılar ifa olundu. Tədbir akademik Zərifə Əliyevanın həyat və fəaliyyətinə bəhs edən sənədli filmin nümayişi ilə başa çatdı. Sərvar Abdullayev, Səfər Nəzirov, Carçı.